Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Martın 7-si saat 18:45-də Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstəsinin üzvləri tərəfindən ordumuzun Ağdam rayonunun Paprevənd yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeləri müxtəlif çaplı atıcı silahlardan atəşə tutulub. Bununla bağlı Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Bundan başqa, martın 8-i saat 07:30-da Ermənistan Silahlı Qüvvələrinin bölmələri Dövlət Sərhədinin Naxçıvan Muxtar Respublikasının Ordubad rayonunun Kilid Yaşayış Məntəqəsi istiqamətində yerləşən mövqelərimizi də atəşə tutub.